Hacı Təlhə və Zübeyr Peyğəmbərin vaxtında münafiq idi, yoxsa Peyğəmbərdən sonra münafiq oldu? Ümumiyyətlə, Peyğəmbər sallallahu aleyhi və aleyhi və əhl-i beyt aleyhi müssalam kimin sonunun nə olacağını bilirdilər Allahın elmi ilə. Elmi qeyblə onlar bilirdilər kimi. İmam Əli aleyhissalam, İmam Sadiq aleyhissalam ki buyurur, İmam Əli aleyhissalam da buyurur ki, mən bir il ərzində kimin başına nə gələcək mən hamısını bilirəm. Həzrət Əli aleyhissalam deyir. Bir il ərzində günbəgün, səhər, axşam, günorta kimin başına nə gələcək hamısını bilirəm. Nəylə bilir? Çünki o imam, bütün insanların elmi onların əlindədir. Ərəf surəsində deyirik, onlar hamının üzündən tanıyırlar. Hamını tanıyırlar. Ya'rifuna kullan bisimahum. Hamının üzündən tanıyır. Hardan tanıyır hamının üzündən? Hamının səhifəsi, kitabı, xasiyyəti onun əlindədir. Höccətullahdır. Hardan bir dəndə bunu da deyim inşallah, şübhə qalmasın. Hardan deysən, va kulla şeyin əhseynahu fi imamin mubin. Kulla şey. Biz hər bir şeyin hesabını imamın yanında qoymuşuq. Yasin surəsi ayə 12. Hər bir şeyin açıqlamasını, hər bir şeyin hesabını imamın yanında qoymuşuq. Yəni bu ayə nə deməkdir? Hər bir şeyin hesabından biri mənəm. Mənim hesabımdır. Mən nə olacağam, nətər olacağam? İmamın yanında var Allah deyir hamısı onun. Yəni münafiq idi yoxsa? Hətta o münafiq söhbətinə gələndə o münafiqlərin səhifəsi peyğəmbərə nazil olanda hədislərdə var. Baxmaq lazımdır ki, kim idi oradakılardan məqsəd. Amma və lakin insanlar bəzən əvvəli mömin olub, sonra mürtəd olanlar da oldu. Yəni münafiq idi yox, münafiq olmayıb, sonradan mürtəd olanlar da oldu peyğəmbər əshabının içindən. Həzrət Əliyə qarşı bu. Bəli, İmam Əli əleyhissalama qarşı apardıqları ilə müharibələr nifaqın, Peyğəmbər sallallahu aleyhi və aleyhinin hədisləri nə deyir? Sənə yalnız münafiq nifrət bəsləyib, sənə yalnız münafiq düşmən olar, ey Əli. Deməli, Həzrət Əli aleyhissalamdan düşmən olanlar kim idilər? Münafiqun. Münafiqun.